Bu dünyada otun, suyun, torpağın da yaddaşı var. Sındırılmış bir budağın, söndürülmüş ocağın da yaddaşı var. Ələk fələk, darmadağın otağın da yaddaşı var. Bayaq isti, indi bumbuz, yatağın da yaddaşı var. Nallı çəkmə altındaca qolu çıxan kuklacığın, miz üstündə yetim qalan bir qələmin, varağın da yaddaşı var. Azərbaycan tanımışdır vaxtsız qapı döyənləri, qara günlər gətirərkən qan qırmızı geyənləri. Yox, onu da bilmərik biz, xeyir cildi geyən şəri, yüz minləri, qanunsuz və məhkəməsiz cülləbaran edənləri. Qorxa-qorxa yarım addım ata-ata, ayaq üstə yata-yata, qurşağa canqanlı qara bata-bata sürgünlərə gedənləri, az yuxsuz, nalan, üryan, min-min qoca, min-min cavan, iş üstündə bir sümükdür, bir də dəri, yox, onu da bilmərik biz, ac canavar iştahıyla yurdu söküb tökənləri, bir dəstəni qana çəkən dəstəbaşı təcələri. Rəhbər xadim sayılırdı baş kəsənlər, göz ovanlar, haqq bağıran boğazlara qurşun tökdü, markaryanlar, qırqaryanlar, yanda durdu taparicze, asta cəllat, usta cəllat, adı doğma ürəyyat, Mir Cəfərin əlləri ilə viran qaldı xanımanlar. 74 min dustaq getdi, qayıtmadı yüzdə biri, çoxu güllə işığında öz əli ilə qazdı qəbri. Ən rəzili bu deyil, yox, ən rəzili odur ki, sən özün şair adlanasan, ədib, alim adlanasan, baxıb dustaq etdiyinə çam alasan, şadlanasan. Yox, onu da bilmərik biz iş başında, omba duran gürzələri, Naxçıvanda DTK-nın çirmək dolu dilavəri, alnı çərpic, gözləri tum mirzələri, əllərində daşdan keçən casus namə ərzələri, kürsülərdə vətən deyə, millət deyə vəz eləyən hərzələri. Yox, onu da bilmərik biz, bircə üskük şöhrət üçün göz dikdiyi sərvət üçün mənliyini satanları, xittəyəcən bataqlığa batanları, daloy muğam, daloy papaq, daloy tarda, daloy sazda deyib lığa batanları, xəyanətə qurban getdi tər bənövşə bahar müşvid. Hələ də bu cinayətə zirvələrdən baxar müşvid. Xəyanətə qurban getdi neçə icid, pensneli zər əsalı nur heykəlli ulu cavid. Qurban getdi dağ billuru Yusuf vəzir, Yalçın qaya Əhməd Cavad, Qoç Köroğlu, Sani oğlu Hacı Kərim, Ulduzları salxım kimi göydən dərən çobanzadə Bəkirimiz. Gülələndi təpərimiz, kəsərimiz, hünərimiz, bu dərdləri öncə sezib tab etmədi cəfərimiz. Haray dünya! Hələ durur o qansızlar, qəhrəmana mərd baxışa aman verməz imansızlar. Qırdığımız dişlərini zaman zaman şaqqıldadan qan tökməyə, baş kəsməyə imkansızlar. Elə bilmə, o dəhşətli yanğın bitdi, batdı, getdi, hələ durur, davam edir 37. O yaşayır qorxularda, ürkülərdə, bəlkə bir də qaytarıldı, bəlkələrdə vicdanları basıb yeyən ləkələrdə, çölkələrdə. Nə qədər ki, bir milləti 70 yerə bölənlər var. Nə qədər ki, rütbə üçün, şöhrət üçün ölənlər var. Nə qədər ki, kabineti vəzifəni gözlərinə təpənlər var. Tiranların yanbızını biraz atdan öpənlər var. Nə qədər ki, istedadı addım addım pusanlar var. Xalq dərdini hayqırmağın əvəzinə əqrəb kimi susanlar var. Nə qədər ki, iş başında bunca kütbaş kəmsavat var. Düz 300 min didərcindən heç nə yazmaz mətbuat var. Nə qədər ki, başçı olur başsız canlar. Bir millətin mənliyini talam talam tarayanlar. Nə qədər ki, mənə əxlaq dərsi verir fərarilər, boş qap dibi yalayanlar. Nə qədər ki, demokratı aşkarlama deyə boğaz yırtır. Bu zülçülər, zurnaçılar, şeypurçular. Nə qədər ki, cəzasızdır xan kəndimdə evlər yıxan, ürək yıxan yırtıcılar, davam edir 37, daha kəskin, daha ciddi. Nə qədər ki, xalq şairi xalqa yaddır, nə qədər ki, rütbəlilər mütləq dahi istedaddır, nə qədər ki, yallananlar harda aşdır, orada başdır.
Ne kadar ki erken duran, akşamacan çetmen vuran, anaların döşütsüzsüz gözü yaştır. Devam edir 37, daha keskin, daha ciddi. Dikkat, dikkat, kapamasın gözlerini haray, heşir, tığır, bağır. Gazetleri lal eləmək xalqı, lal etməkdən ağır. Ruhun hələ ölməmişsə haygır, bağır. Nə qədər ki sıxıb məni limon kimi sümürən var, sümüyümü cəmirən var. Nə qədər ki başımıza püskürdülür ölüm tozu, təyyarələr zəhərləyir o kolxozu, bu safxozu. Nə qədər ki çocuq qanı pestisitlə mayalanır, aşımıza qatır alçaq yüz fitnənin yalanı. Nə qədər ki Ovçarenko dəstəkləyir balayanı, milli cəda Baroviki, ağam Bekyan tək yılanı. Nə qədər ki canımızda qan sorucu min cənə var, mənim isti sözlərimə soyuq baxan bir canə var. Bu xəyanət sanma bitdi, davam edir 37, o cinayət davam edir. Mənim şiirim, mənim qanım cinayətlə davam edir. Bir halda ki davam edir 37, qorx ki bir gün vətən deyə Xəlil balam qurban getdi.